Kürdəmi deyik. Biz saat 6'da çıxdıq. 3 saat keçib 9'da Kürdəmirə çatmışıq. 7'də Bakıdan çıxdıq. Toya gedirik. Palatka toyudur. Ondan əvvəl ciyər axşamdır. İzləməyə davam edin. Poyluda düşəcəyik. Oradan da şeyə gedəcəyik. Saloğluya gedəcəyik. Saloğluya gedəcəyik. Heç nə. Gedək görək nə olur. Dəyişmələcək. İstəyirsən şey eləyəyim, telefon səhvələyəm. Vloggerlər elə annəm. Hə, bu iki gün ərzində ləhçəm dəyişəcək. Biləyirəm. Allah haqqı biləyirəm. Su yoxdur hava burada. Yox, üstə deyil. Şey yoxdur. Qarınan, qadam. Təbiət hadisəsi olan işdir. Bura Saloğlu kəndidir. Bura köhnədən Krit adlanırdı. Burada hamı maldarlıqla qazanır. Çoxu ayrı yerlərə gedir. Rusiyətə zada pul qazanmağa. Neçədə oxuyursan? Mən 6-cı sinifdə oxuyuram. Sinifin 1-ci yerini tutmuşam. Ay sağ ol. Məşqdə də 2-ci yerə çıxmışam. Halal. Olmadı. Kənd hayvası. Armud ağacı, heyv ağacı. Yerimizə girmişik qutqayla. Üşür, istəyirik yanır, amma yenə də mən. Dağ yerin. Soyuq hava, soyuqdur. Donuyuruq. Narəsən? Hacı, nə tərsən, ağrın qarın? Ağzı sənəndə öləmmi? Yatıyorum. Yatıyorsan. Yaxşı yerirsən, hancarı. Səhər tezləndən qarxalaşıq. Bugün diğer akşamda sabah hazırlık yedi. Sabah toydu. Mimoza hazırlıyordu. Diğer akşamda ben 1-2 saat yattım durdum. O kutkada ile ne tarih yatmıştım evde durdum. Alt üstü giyindim, düştüm aşağı. Soyuqdu, çok soyuqdu. Yani eve girirsen ev bir soyuq, dışarı çıkırsan çöl. Ondan soyuq. Diğer akşamı. Ama ben diğer yemirəm. Onca payımı yedim. Bu turşu. Bu da sabahın hazırlığı salat. Soyuq havada ancaq əl isitmək üçün çay. Vur, toxuşdur. Parmağını çəkəsən bəlkə kameradan? Deyirəm, nə göstərmə? Anama kameranı elə. Nə da? Arxaya çiçirsən, nə? Arxaya keçmirəm, heç nə. Bir dəqiqə, qoy. Nəfəsindən çıxan tüsünü göstərmək istəyirəm. Görəmə. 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 Heç nə.
Bugün toyundu. Hazırsın? İki kelime söyledi, hayırlı sana. Ha ulan mübarek kirlasın. Çat toyundu da hazırsın. Ya bak bu yemeğe çat yine bunun da adı güldü yemeğe. Ostrey. Nedir? Ostrey. Ostrey, salyanka. Ben niye çat dağıdın? Çatı götür, çatı götür. Yok deme söhbet olabilmez. Ömür boyu. Masonun salatı buradan yakışı olur. Mübarek olsun. Gün o gün olsun, böyük toyunu çekilsin. Amin. Nədir bu? Bu bir sənər qazanın qıranı elir ki, yanda o kənd yazıq arvatlara şey, əziyyət düşməsin, hiss olmasın. Buradan bura buradan var mı çıxar dirahlı yer? Buna seçmədən Kebabı size göğünü ver oraya. Asıl saat günü için. Bu kökü götürürüm oğlum. 3 maat, 6 maat. Ben oradan 3 tane oturuyorum. Soğan neye göre edirsiniz? Hansı yemeğe göre? Dolmaya. Bu xalçada yəni ki, hamının kəndində, hamının rayonunda, nənəsinin, babasının evində bu xalça yüzləsi olub, sonra da belə xaça-xaça eləyib stolların üstünə qoyublar. Çörək ənənəvi. Oranı qaldır bir dənə. Oranı. Çörəkdir. Çörəkdir, ama o. Ha, heç nə. Ay, sağ ol. Orada da çörək var. Hazırlaşıram. Toy devam edir. Bundan sonra birinci yemek meclisi oldu. Sonra oynamak meclisi olacak. Toy başladı saat 2'de. Devam edir 6'ya kimi dediler ki yemek meclisi. Sonra 12'ye kimi oynamak meclisi. Mənim aldım məlumata göre. Hələ gedir elə. 12'dan da tərbi. Neyse işte, baxıb görək. Aksafanın kəndində toyumuz devam edir. Azərbaycanlı olduğunu demədən göstər. Deməli saat 6'dır, qulağım cingilləyir. Heç nə eşitmirəm. Toy, yox gözlə, qışqırıram. Burada toy başlayır saat 2'dən, 2'nin yarısından.
Gedir, yani gözlədər, gedirlər 12, 2, neçəyə qədər getdi, yəni ki, qapıda toy açıqdı. Yeməyə birinci yerlər 6-2000-də yemək bitdi, stollar yığdılar. Məsələn, əyni dəyişən dəyişir, üçün kablokda təbii ki, sən 12 saat qala bilmirsən. Gəldik bizdə ayaqqabıları falan dəyişdik, nəsə üstümüzdə üzrəyib başlayır soyuq olmaq. Biraz əynimizi dəyişirik, təzən gedir, bu dəfə başlayır oyun mağarı, hə, rəqs mağarı. Birazdan da indi rəqs mağarı, heç nə işitmirəm, qulaqlarım cingillir. Rəqs mağarı başlayır, oynamaq. Mən heç öz oynadığım səhnələri düzü çəkmədim, amma eyb yox. Hələ ki, toyumuz davam edir. Yəni, sünnət toydur bu arada. Yəni, bilməm, videonun hansısa yerində dedim mi, demədim mi? Sünnət toydur. Axstafadayıq. Uşaq vaxtı yaxşı idi, bunlara pulla marajını alırdıq. Amma indi alamadım. Bir dəstə gül bir divarıydı. Yaşa Azərbaycan. Dilimizdə bir sular var. Yaşa Azərbaycan. Yaşa Azərbaycan. Toydan sonra hər şey bitdi. Qab-qaçaq yuyuldu, qoyuldu. Şişlər. Buna ocaq. Balalarıma atayam indi. Hayalım göylərdən yerə yenibdir.